deməliklər axı nəyə əsasən? Bunu əsaslandırmaq lazımdır axı bunu. Öz başını deyir axı. Nabarod bunlar deyərdilər ki, heç olmasa nə 5 köpük düşdü aşağı. Dünənləri gəldilər Atapleniya pulunu istəyirdilər. Dedilər sabah verməsən 2 qat verməli olasın. Yəni kim borcu varsa tez ödəsin. Sudur da niyə qaldırsınlar ki qiymətini? Çox belə hazırdakı vəziyyətdə çətin bir şeydir. Həm necə biz də beləyik. Bəttə ki, hamın büdcəsinə təsir eləyir. Normal qarşılama. Hər şey bahalaşır da. Hər şey bahalaşır da, nə montusu çayın ucuz ödəşirəcək lan. Qardaş, hər şeyin qiyməti qalxır da. Bu suyun qiyməti də qalxmalı da. Su idarəsinin işçiləri dolanmalıdır yoxsa yox? Nə deyim? Yəqin təbii prosesdir. Mən elə fikirləşirəm. Ehtiyac var ki, yəqin. Aylıq 3 manat, belə 3 manat 50 qəpərdəsin. Ödəniş olur evdə. Belə normaldır. Dayı bala birisinə pulun verməyə olmaz. Sudan baxalı şeylər var, gəlmir durmuşsan suda. Hər şey baxalı, çörəkdən danı. Onsa dolanmağa çətindir, çətin dolanırıq, qalxır, hara qalxır. Nə qədər pul verirsiniz? Bizə kartlandır. Çıxır da, ya nə bilim. Bir 10 manat, 15 manat yayda biraz çox çıxır. Vallahi bizdə rayon yeridir. Orada kub nəzərdən döyülür, adam başına nə verirlər. Pisdir. Hər şeyin qiyməti qalxıb, tək suyun yoxdur. Suyun qiymətini elə artdan deçərlər suyunu olar. Amma başqa şeyin qiymətini də qaldırırlar, o pis şeydir. Əvvəl elə də çox qalxmayıb sözünüzü, amma yəni belə qalxmağı çox pis şeylər aparı çıxardır. Azərbaycanlar cəmiyyəti bununla bağlı tarif şurasına hükumətən müraciət edir. Su tarifi, su və kanalizasiya tariflərinin yenidən baxılması ilə bağlı. Bəli, bunun da səbəbi var. Xidmətin daha keyfiyyətli göstərilməsi üçün, işçilərin əmək haqqının təmin olunması üçün və digər bütün xərcləri ödəmək üçün aidən məsələn Azərbaycanlar cəmiyyətinin əlavə gəlir ehtiyacı vardır. Azərbaycanlar cəmiyyəti hesablı müəssisədir. Gəlirləri də yalnız su tərəfsiz su satmaqdan və belə kanalizasiya xidmətləri göstərilməkdən irəli gəldi. Ona görə bunları biz əsas gətirib tarif şurasına belə deyim, xidmətlərin daha da keyfiyyətli olması, əhatə dairəsinin genişlənməsi və xərclərimizin bağlanmasından bağlı müraciət elədik və bu müraciətimiz müsbət qarşılandı və diqqətli çatdıram ki, su tərəfsiz və kanalizasiya sistemləri xidmətləri maya dəyərindən xeyli aşağı satılır və bu da özəksini tapdı. Amma bir məsələni xüsusi vurğulamaq istəyirəm ki, yəni cənab prezidentin və Azərbaycan hökumətinin qəbul etdiyi qərara görə su layihələri sosial layihələrdir. Və bu aslında yəni cəmi əhali qrup üçün bir kub metrə görə 14 qəti olur. Biz o deməkdir ki, 4 nəfərdən ibarət orta bir ailə deyil ki, yəni ay ərində təxminən 2 manat, yarım 3 manat əlavə xərcə düşə bilər. Yəni bu tariflərin artmasına və bu elə çox böyük rəqəm deyil. Amma əgər belə deyim, biz bazar iqtisadi prinsiplərlə yanaşsaydıq, yəni sırf xərclərin maya dəyərinə istələməsi bizim yanaşsaydı, bu artımda daha çox ola bilərdi. 2011-ci il fevralın 1-də tariflər artanda Azərbaycan Əmdar Cəmiyyəti orta aylıq əməkli təxminən 290 manat civarında idi. Amma bu günlər 435 manat civarındadır. Dövlət Neft Şirkətindən, Bakı Şəhər İcra Hakimiyyətindən, Müdafiə Nazirliyindən, Xəzər Dəniz Gəmçiliyindən və digər qurumlardan Azərbaycan Əmdar Cəmiyyətinin balansına 4500 km uzunluğunda su və kanalizasiya xətləri verilib, nasosxanalar verilib. Nazirlər Kabinetinin qərarıyla 2013-cü il yanvar 1-dən bina daxili, yəni yüksək, çox mənzilli yaşayış binalarını deməli, dirizəmsizdə keçən su və kanalizasiya xətləri, dikdayaqlar, yəni daxili kommunikasiya xətləri Azərbaycan Əmdar Cəmiyyətinin balansına verilibdir. Bütün bunlar da aydın məsələdir ki, Azərbaycan Əmdar Cəmiyyətinin xidmət əhatəsinin genişləndirilməsinə və xərclərin artmasına gətirib çıxar. Deməli, qlobal bağlaşma ilə bağlı mal materialın qalması, bizim xüsusi texnikamızın, maşın mexanizmlərinin ehtiyac hissələri, yanacaq sütkü materiallarının bağlaşması bizim xərclərimizin artmasına səbəb olmuşdur.